İndi qismətimiz sevinç göz yaşı. Ey şan, bir daha gözlərin aydın. Sənə sahib çıxdı mərd oğulları. Adını tarixə yazdın qərbə. Dosta dost, düşmənə sərt oğulları. Gözəl qarabağın eyni nasılsın? Sən artıq deyilsən düşmən tapdanı. İndi al boynuna zirvələrində ulduzlu, hilallı, çirək bayrağı. Haçandır boynundan uzaq düşmüşüm? Sənin də həsrətin 30-dur yaşı. Üstünü görməyə binan oğullar. Yazdı tarixi və zəfər savaşı. Sən də dön yurdundan ayrı düşəni. Məhəbbət çiçəyim, xarı bülbülüm. Hələ yaraları təzə olsa da, bir ağız olsun, barı bülbülüm. Alib baş komandan sən də var ol ki, gələnə sevindi, yaşattın bizə. Dünən tarixi və yazdın adını, sanki işıq verdin gözlərimizə. Ruhunuz şad olsun, şəhid oğullar. Dən istək canlanı vətən sevginiz. Ölümün gözünə dik baxa-baxa, şəhidlik zirvəsi fəth etdiniz siz. Ey müzəffər oldum, hoş eşq olsun sənə. Sənə savaşınla tarif yarattım. Benim dostlar iyilətiyin çiğnə. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə, Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordun. Xocalıda öldürülən hər can üçün hesab oldu. Cənnətdədir onlar bugün, şəhidlik ən uca addır. Deyin Polat Həşimova, Qarabağ artıq azaddır. Qarabağ türk torpağıdır, yenə elə qalacaqdır. Qarabağa göz dikənlər başlarından olacaqdır. Şanlı uğur.